Valideynlərə qarşı mərhəmətli, rəhimli olmalıyıq. Ana bətnindən ta böyüyənə qədər, hətta 60 yaşa çatsan da valideynlər sağ sənə uşaq kimi baxır. Sənə qayğı göstər, sənin tərbiyənlə məşğul. Hətta o yaşda məsələn, ay bala düz eləmədin. Sən uşaqsan bilməzsən. 60 yaşı var övladının. Ana dində, ata dində Allah bərəkət versin, əgər ömrü 80-90, yenə övladının bəlkə danlayır, qınır, uşaq kimi danlayır. Niyə? Övlad həmişə valideyn üçün uşaqdır. Uşaq olaraq da qalır. Sən neçə yaşında olursa olsun. Həmişə saçı yol göstərsin. Bəlkə də səhv deyir, amma yenə ayətə ana baş üstə. Yaxşı ana ata inşallah. Biz sələf-i salih həyatına nəzər etsən görərsən ki, vallahi hətta eləsi olub ki, anası çağıranda, bəli ana qışqırmır, yəni üstdən bağırmır, asi sadəcə cavab nidasına icabət edəndə bir səsim anamın səsindən yuxarı çıxdı. Gedir qurban kəsir ki, günahına kəffarə olsun. Allah bağışlasın. Yəni inkar kimi demir, hə ana, elə yox. Yəni anası çağırdı, hə ana. Amma səs anasından səsindən üstün oldu. Gedir qul azad edir ki, deyir bu anamın səsindən üstün oldu, səsim üstün gəldi. Yüksəkdən gəldi, səsləndi. Qorxur ki, birdən günah etmiş olar. Halbuki asi deyir, anasına cavab verib, icabət edib. Yəni nə istəyirsən buyur ay anacan. Onu demək istəyib. Lakin səs anasının səsindən yüksək səsləndi, getdi bir qul azad elədi. Eləsi olub ki, anasının sasını darıyıb. Anasının sasını yuyub. Bugün belə edən övladlar varmı? Çox azdır. Çox təəssüf olsun ki. Ona görə valideynin haqları böyükdür, valideynin haqları ödənilməzdir və bizə də vacib olan ata-anaya itaat etmək, bəli sevmək, Allahı asilik əmr etmədikcə üzərimizə düşən onların qayğısını çəkməkdir.